Oksigen körpüsü olur. Sağında da solunda da radikallar olur. Demək bu da səhvdir. Doğru olmayanlar 2 ilə 3 oldu. Hamıya aydın oldu? Tamam. Yani 162'ye de bakarız zahmet olmasa. Baxaq, baxaq. Bunlar Tamam, mən də səhvdir. hə, hər uşağın verdiyi səhvlərdir. Yəni daimi olaraq bilirəm ki, bu hissədə bir ən az dalbadal 3-4 dənə sual olur ki, uşaqlar verirlər dalbadal. Çünki biraz çətin hissələrdir bunlar. Süleyman yazıbsan sən bu hissəni, bu sualı? Xeyr, mənim 161, 162 bunlar səhvdir. Baxaq görək. Baxın şəkil ilk öncə deyim ki, çox qarışıq görsənir. Çünki bir dənə də qəşəng ora PDF sözünü yapışdırıblar. Vəbşi olan da qarışıq görsənir Aytən. Deməli mən təhlil edirəm nəyi? Bura bir ortaya C2H5OH yazılıb uşaqlar. Sonra C2H5OH-dan Nihat 3 dənə ox çıxıb. Yəni 3 cür parçalanmasını yazıb. Sonra mən yadıma salıram nəyi? Bir dənə özüm üçün qaralama dəftərimə yazıram. Ümumiyyətlə test işləyəndə, sınaqda işləyəndə çalışın veriləni bir dəftərinizə cızma qara eləyin.